Aparca xoş gedən Hidayət qızı ilə həyat yoldaşı Müğənnə Doğuşun evlilik il dönümləridir. Mətbuat az, axşam azı istinadan xəbər verir ki, bu münasibətlə Doğuş sosial media hesabında paylaşım edib. O xanımını 9 illik evlilikləri münasibəti ilə təbrik edib. 9 il göz açıb bağlayana qədər keçdi. Necə gözəl olduq övladlarımızla, deyə Doğuş yazıb. Qeyd edək ki, cütlük 2014-cü ildə ailə qurub. Onların əkiz oğulları var.